İndi de neçə aylıqdır Səbinə? Ne? 30 günlük uşağı gətirib mənim üstümə atdılar. Yəni bu uşağı xoşgedəmə gətiribdilər. Bu körpəni mənə gətiriblər. Ürəyim ağrıyır, ürəyim. Bunlar necə anadılar? Buna 30 günlük uşaqdır, gətirib ana gətirib mənə. Əziz tamaşaçılar, bizim indi bildim. İndi bildim, mənə indicə bizim əməkdaşlarımız dedi, mən indi aparım otağıma bu körpəni. Aman Allahım, bu sadəcə dəhşət. Samirə də, yəni mən olsam, mən bilirəm də necə tutma. Ay, yatı bə. Yəni, gördünüz, xoş gedəm xalasının. Ay, can, qucağına gələn. Otuz günlük körpəmiz ekranda, görürsünüz, bax bu Humayın qucağında. Baxın, o Humay ki, anasını əlindən zorla alınıbdır. Və illər sonra səni axtarrama çıxıb, ana axtarır. Ana sevgisi görməyən Humayın o uşağa sarılmasına baxın və uşaqlarınızı atmayın. 30 günlük körpəni gətirib bura verən şəxs yazır. Ərbə televiziyası səni axtaran verilişinin aparısı Xoşqədəm xanıma yazıb xayiş edirəm ki, himayəmdə olan Məryəmin qızının 30 günlük qızına baxa bilmədiyim üçün sığınacağa və ya uşaq evinə verilməsinə köməkli edəsiniz. Çünki Məryəmin böyük qızı Zəhraya il yarımdır mən baxıram. Aa, bu qadın iki uşağı varmış. Amma İkinci körpəyə baxmağa imkanım çatmır. Fəxrəddin. Uşaqla nə əlaqəsi var o Fəxrəddin? Dəhşət. Bizim əməkdaşlarımız həm də uşağın anasını da gətirirlər bura. Bir az sonra ana bu studiyaya daxil olacaqdır. Uşağın necə... Mən başa düşmürəm. O biri qızı da bunun himayəsində, bu da, bu ana nə iş görür ki, bunun uşaqları onun bunun himayəsindədir. Bunu atan ana buradadır, daha doğrusu o kişi və ana buradadır. Ana, ana deməyim, mən bilmirəm axı nə var, ərizəni yazan kişidir. Nə olur olsun deməyin ona ana, o ananın yanında olar, ata atıbdır. Bax, ilahə. O su demər körpədir. Hayır, Nura xanım, hələ səbirli olun, görək nə olub, o bəlkə anadan qaçırdıblar bəlkə. Bu körpəni necə atmaq olar? Bu körpənin həsrətində olan yüzlərlə ana var. Aytən Səfərovanın sonsuzluq mərkəzinə gəlib göz yaşı tökən, imkanı çatmayan neçə-neçə analar var. Mənə yazan minlərlə uşaq həsrətində olan analar var. Ay, bu uşağından vazgeçən, ay, bir uşağını kiminsə himayəsinə verən ana. Sən bu 30 günlük körpəni kimin himayəsinə vermişsən? Kimdir o kişi? Niyə sən onun himayəsinə o uşağı verə bilərsən? Niyə? İndi mənə deyirlər, gətiriblər, buradadır. Sən nə inirsən sən? Sən nə inirsən, qızım? Sənin uşağını bura gətirən o kişi kimdir? Kimdir o kişi? Kimdir o kişi? Bu uşaq, bu körpə...